Mən əməkdar artist Professor İlham Nəcəfov. Mən İlşad Şıxəliyev, Azərbaycan Milli Konservatoriyasının 3-cü kurs tələbəsiyim. Mən Muradov Mais, Azərbaycan Milli Konservatoriyasının 1-ci kurs magistr tələbəsi. Mən Vəzadə Anar, Azərbaycan Milli Konservatoriyasının 3-cü kurs tələbəsiyim. Mən Abdullayev Mətləb, Azərbaycan Milli Konservatoriyasının 2-ci kurs tələbəsi. Mən Pərəngov Ramin, Milli Konservatoriyanın 4-cü kurs tələbəsi. Mədəniyyət Kanalı və Mədəniyyət Nazirliyinin birgə Bizi birləşdirən mədəniyyət layihəsinə qoşuluram və Üzeyir Hacıbəyli həftəsində Arazbarı əsərini Azərbaycan Milli Konservatoriyası tələbələri ilə birgə yaratdığımız Yeni Nəfəs qrupu ilə təqdim edirik.